Nəqledirlər ki, Əli şiələrin molası istədi rəsmi ərəblə qurat toy iclası. Xanım Zəhranı nişanlısıdır, indi istəyir toy eləyə. A coşk. İltiması daha varın hamına. Nəqledirlər ki, Əli şiələrin molası istədi rəsmi ərəblə qura toy iclası. Dedi həmsərdi, nişanlıdır mənə ma xələqin hurası. Mən gərək bir toy edəm, layiq ola Zəhraya. Ey fola, ey fola, boşdə əlim, əldə yoxum sərmayə. Allahın sevgilisi Zəhradır, mən gərək ona bir toy eləyəm ki, Zəhranın şənində ola. Amma neynim, əlimdə bir şey yoxdur. Can əli, can əli. Yeryüzündə hanı Zəhra kimi ziba mələkə, gözəl mələkə. Qurrinaya bitdi, Allah onu çəkmiş məhəkə. Ruhi mənasını bir an ruhi dünyaya çəkə, bir an o batini gözəllikin dünyanın üzünə görsədə, gözlər xirələnər, dildələr xirələnər cəlvəyi simasından min Züleyxa qalı məbud təmaşasın. Bəh, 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 yaşa, yaşa. Evin abad, evin abad. Maxələqdə oturub öz-özünə mola belə fikirləşir. Maxələqdə nə ona Fatimiyə, maxələqdə nə ona gün onu təşbih, nə ay. Deyəm ki, gün kimindir, ay kimindir, onlar Zəhra kimin olmaz? Bəli. Nə gəlibdir, nə gələr Fatimiyə dəhridə ay. Bəh, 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 bəh. Ondan bir o deyir, Allah gör məni nə qədər çox istəyir. Belə bir həmsəri zibanı verib həq mənə fay. Gülşəni maxələğin təkcə ətirli gülüdür. İftiharimdir, həman güldə mənə sövgülüdür. Vah, maşallah, yaşa, yaşa. Ya, oturub mola öz-özünə deyir, gör kimdir mənim həmsəri. İstirəm öz toyuna fəxr edə ziba Zəhra. Canım sənə usta. Filməsəl mən də çıxam xəlq tək ali qabağa. Mən də xəlqin kimin ayrı damadlar kimin, yeznələr kimin yaxcı çıxanlar qabağa. Dikməyə başını tay düşlər içində aşağı. Ləl və mərcanı ucuz qiymətlə satmazla. Belə fikir etməyə qardaşsıza qoydurmaz. Vay, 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 evin abla. Əlqərəz gəldi həman fikrilə Taha yanına. Öptü Peyğəmbər onun yüz gözünü etdi dua. Gördü rəngi qızarıb. Söylədi xeyr olsun əxa. Bu təvərsən elə bil fikrə sözü roşəndi. Atmıram mətləbi cəryanı əlidən səndi. De görüm nəyə gəlibsən. Can əli, can. Adam utanar da, adama dözü gedə qaynatanın yanına utanar da. Qurban ol. Elə boğlanın bu yanaqları qızarmış. Hazı and ola kefələməli şeydir, qurban olam sənə. Allah sizi var eləsin. Peyğəmbər belə boynun qucaqladı, üzündən öpdü, buyurdu ki, Əli can, mən deyim ya, sən deyicəm. Çünki Cəbrəil qabaqdan xəbər vermişdi Peyğəmbərə. Bəli. Dil açıb söhbətə, bilmirəm nə cür oldu bu şeir çıxdı qabağıma, sənin bu izləklərin şansındandır bu baxanları.
Bəli, bərəkətindəndir, qurban olam hamısına, hamısı ələ aşıqlarıdır. Dil açıb söhbətə sultanı vəla xicilətinə, çox utana utana, mətləbi etdi bəyan həzrətə min zəhmətlə. Deyən bir axı, gəlmişəm ərz elədi didi və görüşü və bu niyyətlə, müftəxər eyləsün ixtisər verili olaq məni, toy edib rəsmi ərəblə aparım Fatıməni. Vay, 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 vay. Evin ağa, maşallah, maşallah. Sözü bipərdə dedi qeynatıya damadı. Biz qeynata deyərik, siz nə deyərik? Elə biz də o cür, qeynata deyərik, hacı. Hə. Sözü bipərdə dedi qeynatıya damadı. Gözləri qeynatanın töhdü külabı şadi. Qolların saldı əli boynuna bir ağladı. Qəm libasin dedi fürsətdir ki zəhra soyuna, Əli can, həsrətin var qızımın məndə baxan bir toyuna. Mənim də arzım var zəhramın toyun görən. De görüm əldə pəsəndaz nə imkanım var, bunun zadın var öz dilimiz, bax. Vəz imali gəhular müşkilə insanı salar. Nə tədarik eləyibsən toyuva, qıl izhar. Söz bura getdi, Əlinin gözü doldu yaşılan. Dərdi dil eyliri qardaş deyəsən qardaşılan. Ərz qıldı sənə qurban, bilisən cəryan. Etmişəm nani cəvini özümə ərzani, mən arpa çürəyinə keçirirəm. Malin nahəkk ilə doldurmamışam həmyan. Özgə malı ilə özümə kül yığmam. Canım sənə qurban, ya əl, ya əl. Birinin həqqini qəsb etməyib ömründə əli, malı dünyadan odur zindəkidə boş gəl. Beş adım yoxdur, ya Rəsuləllah, özün bilirsən. Üç pəsəndə az varımdur mənim, ey tacı sərim. Olar ilə görünər cəngi cədəldə hünərim. Biri mərkəb, atım, biri şəmşir, üçüncü sifəri. Varım bulardı. Tək bulardı evimin dərdə dəyən əşyası, Heydərin dildə bu əmbalə var istirqası. Varım elə budur, ya Rəsulə. Mürtəzanın yüzünü bir də öpübdü Taha. Buyurub buna kef eləyəcəksiniz. Coşkun. Buyurub gəlmə. Ey Mürtəzanın üzünü bir də öpübdü Taha. Buyurub qəm yemə. Yavərdi sənə zatı xuda. Əsli toy sahibi Allah da Əlicəm. Qorxma. Vay, vay, vay. Ya Əli. Maşallah, ustad. Maşallah. Qiyamət, qiyamət. İndi buna bax, əsli toy sahibi Allah da Əlican, qorxma deyirsən o damazsan görsənin elçün kimdir axı? Çün sizin həqqə vücuduz elə ba ərzişli qızımın elçisin sənin tərəfindən Allah özü göndərmiş. Dur ey ağa. Belə qərq olma məlul əfkarə, Sipər cəngivi get yolla gedə bazarə, Sən Heydəri kərrarsan sipərin eynisən. Şəmşir ilə mərkəb kişiyə lazımdır, Amma sipər sənə lazım deyil, Sən qabağında düşmən dura bilməz ki sipər tutasan. Dur ey ağa, belə qərq olma məlul əfkarə, Sipər cəngivi get yolla gedə bazarə, Bəlkə təbdil ola həddi çıxadan dinarə, Bir tədarik oluna lazım olan şeylərdən əşyani, Başla toy bəzmini şad eylə dili taha. Vay, vay, vay. Əmri Peyğəmbəri icraya qoyub olma ola, Sipərin satdı,
alındı neçə məmul əşya. Özdə deyirlər, Səlmanı göndərdilər, xanıma ceyizgi alır bazardan. Sifərin pulu ilə, nə sifəri satdı, gətdi, verdi Peyğəmbərə. Peyğəmbər verdi Səlmana, dedi ki, Səlman, get mənim zəhrama bazardan qoy cəhəcərsə aldım. İndi bax, əmri Peyğəmbəri icraya qoyub olmalı. Sipərin sattı, alındı neçə məmul əşya. Var bu əşyayın içində vəli bir gənci bəğa. Zahirən bir sarı köynəkdi ki, çox zibadi, adı köynəkdi, özü ziynəti mafiha. Neçə şey aldı xanıma? Bir dənə də sarı köynək alıbdı, ərusi köynəyi, gəlinlik köynəyi. Pazar libasını alıb bazardan gətirib ki, coşkundan. Ağlayacaqsınız, bətər də ağlayacaq inşallah. Mətni tarixdə üç köynə ediblə mənzul. Hər biri bir cərəyan ilə olubdur məşğul. Üç dənə köynəyin kulli dünyada əvvəldən adı var. Mətni tarixdə üç köynə ediblər mənzul. Hər biri bir cərəyan ilə olubdur məşhur, zihnilərdə qalacaqdır, başlarda qalacaq adları ta yomi nüşur. Hər birində qəm uşadi, ikisi də o əmdi, birinin dərdi vəleykən bu qədər əzəmdi. Biri pirahəni o şönək hansı dindidir, biri pirahəni Yusif, Yusifin köynəyidir. Ki Yağubə çat. Onu Yağub görəndə qəmi dünyanı atıb. Birinin dərdi vəli, bir bilə dünyanı. Birinin dərdi vəli, bir bilə dünyanı qatıb. Bu hansı köynədir ki, dərdi dünyanı ağladır. Birinin dərdi vəli bir-birə dünyanı qatıb, qaldı bir vəzə o köynək. Ki Zəhra ürəyin qan etdi, 4000 ox kərbu bəlada onu şanjan etdi. Şeyinin bədənində olan köynək, oxlar onu el eləmişdi, şanjan etdi.